Mədə bağırsağı qorumaq üçün necə qidalanmalı, nələri bilməli? Mədənizdə yanma, göynəmə, xıçqırma, köpmə, qəbizlik hissi sizi narahat edirsə, mədə və qida borusu xəstəlikləri haqqında maraqlı məlumatlar verəcəm. Panik atak kimlərdə daha çox rast gəlinir? Tez-tez rastlaşdığımız panik ataklar müxtəlif yaş qruplarında, gənclərdə, yeniyetmələrdə, orta yaşlılarda hansı əlamətlərlə özünü büruzə verir? Bütün sualların cavabını Milan Hospitalın həkimləri verəcək. Hər vaxtınız xeyir olsun. ARB izləyicilərə Yaşamaq Gözəldir canlı yayımına başlayır. Bugün Milan Hospitalı dəyərli mütəxəssisləri ilə iki fərqli mövzu ətrafında müzakirə aparacağıq. İlk olaraq biz qida borusu və mədə xəstəliklərinə toxunacağıq. Bu mövzu ətrafında hər hansı bir sualı və narahatlığı olan tamaşaçımız varsa, efirimizin nömrələrini rahatlıqla yığa bilərsiniz. Heç bir ödəniş tələb olunmur bunun üçün. Doktorumuzu sizə təqdim edirəm ki, müzakirəmizə başlayaq. Həkim terapevt Vəfa Əhmədova Azərbaycan Tibb Universitetini bitirib. 36 ildir bu sahədə fəaliyyət göstərir. Bu illər ərzində bir çox xarici ölkələrdə elmi konfranslarda iştirak edib, diplom və sertifikatlara layiq görülüb. 2016-cı ildə əsrin ziyalısı ən yaxşı həkim fəxri diplomu ilə təltif olunub. Həmçinin Qızıl Fonendoskop mükafatına layiq görülüb. Uğurlu fəaliyyətinə görə adı 20-21-ci əsrin yaradıcı və ziyalı insanları kitabına daxil edilib. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Doktor, bugün danışacağımız mövzu ki var, qida borusu və mədə xəstəlikləri. Çoxdan da əslində bu iki mövzunu birlikdə danışmamışıq. Əslində burada önəmlidir bunların hər ikisini eyni anda danışmaq. Bir-birinə aidiyyatı çoxdur. Bir-birinin xəstəlikləri digərinə sirayət eləyə bilir və eyni zamanda da qidalanmamız da burada çox önəmlidir. Hətta qaynar çay içməyimizdən tutmuş, ta ki quru yeməkləri və s. qədər. Buyurun, doktor. Çox sağ olun, təşəkkür edirəm. Biz təşəkkür edirik. Yəni, bugün iki mövzunu eyni vaxtı müzakirə eləmək məqsədimiz ondan ibarətdir ki, yemək borusu xəstəliklərinin ən çox yaranma səbəbi mədə xəstəliklərindən bağlıdır. Yəni, mədədə olan xəstəliklərindən bağlıdır. Çox vaxt insanlar qida borusunda olan xəstəlikləri qida borusu xəstəlikləri kimi araşdıra bilmirlər. Yəni, insanlar onu bilmirlər, elə bilər mədə xəstəliyidir. Ona görə yəni, bu haqda məlumat vermək istəyirəm ki, insanlar bilsinlər ki, hansı əlamətlər olduqda bu qida borusuna aid xəstəlikdir, yaxud mədə aid xəstəlikdir. Ümumiyyətlə, biz həzm sistemi xəstəliklərindən danışanda həmişə vaxtaşarı deyirik ki, həzm sistemi orqanlarında yaranan hər hansı bir xəstəlik var. Bu xəstəlik təkcə həzm sistemi orqanlarının xəstəliyi demək deyildir. Bizim bütün orqanizmimizin xəstəliyi deməkdir. Çünki biz orqanizmin digər orqanların yaşaması, fəaliyyəti üçün lazım olan bütün maddələr həzm sistemi vasitəsilərdir. Əgər həzm sistemi orqanlarında, yemək borusunda, mədədə, öddə, qaraciyyədə, mədə altı vəzində, bağırsaqlarda hər hansı bir proses pozulursa, bu digər orqanların fəaliyyətində də ciddi təsir göstərə bilir. Ona görə yəni, həzm sistemimizin sağlam olması daha vacibdir. İlk növbədə insanlara müraciətim ondan ibarət ki, məsələn, bilsinlər, əgər ağızlarında acılıq, ağız suyunun artması müşahidə olunarsa, udma çətinliyi yaranarsa, udma zamanı belə bir fikir irəli sürürlər, qida ilişib, yemək borusundan ilişmiş şəkildə keçdi. Belə bir hissiyyat müşahidə olunursa, maniyyə hissiyyatı, yanma, göynəmə, ağrı, qıcqırma, mədə bulanması, iştahanın pozulması, qusma halları müşahidə olunsa, mədədə köp olursa, yaxud kəmərləyici ağrılar olursa, yaxudsa qabırğaltı nahiyyədə ağrılar olursa, qəbizlik və ishal problemi müşahidə olunursa, xəstələrimizdə onlar bilsinlər ki, həzm sistemi ilə bağlı hər hansı bir problem yaşayırlar və vaxtında həkimə müraciət edib bu problemləri aradan qaldırmaq lazımdır. İlk növbədə danışmaq istəyirəm yemək borusunun xəstəliklərində. Yemək borusu ağız boşluğu ilə mədə arasında bir keçid təşkil edir. Boru şəklində əzələvi bir orqandır. Özünə məxsus xəstəlikləri vardır. Burada ən çox təsadüf olunan xəstəliklər ezofaget, gastroezofaget, refleks xəstəliyi, yemək borusunun yırtıqları, yemək borusunun bədxasəli şişləri, divertikulları və burada bir çox xəstəliklər müşahidə olunur ki, bunlar da özünə məxsus klinik əlamətlərlə özünü göstərirlər. Bugün ezofaget və gastroezofaget refleks xəstəliyi haqqında qısaca da olaraq insanlara fikrimi çatdırmaq istəyirəm. Ezofaget nədir? Məsələn, necə mədənin iltihabı prosesi qastrit adlandığı kimi, yemək borusunda iltihabı prosesi adlanır ezofaget.
Ezofagitin yaranma səbəbləri çoxdur. İlk növbədə ezofagitin danışanda yaranma səbəbləri içərisində gastroezofagit refliks xəstəliyi durur ki, bu xəstəlik ilk növbədə ezofagit problemini yarada bilir. Məsələn, bu problemin qısaca olaraq yaranmasını demək istəyirəm. Əgər insanlar uzun müddət mədələrində yanma, göynəmə, turşuluğun yüksəlməsi problemindən əziyyət çəkirlərsə, bu insanlar bilməlidir ki, gələcəkdə onlarda mütləq ezofagit problemi əmələ gəlməlidir. Çünki mədə turşuluğu yüksək olduqda mədə və yemək borusu arasında xüsusi bir əzələvi qapaq sistemi yerləşir ki, yemək gəlir, yemək borusundan mədəyə düşdü, o qapaq sistemi bağlanır və mədənin turş mühitinin yemək borusuna qayıtması problemi müşahidə olunmur. Hansı ki, uzun müddət mədə turşuluğundan əziyyət çəkən insanlar var, həmin turşuluq daimi, o turşuluq artdıqca həmin əzələvi qapağı zədələr və əzələvi qapaq tam qapanmır, açıq qalır və açıq qaldığına görə mədənin turş mühiti patoloji olaraq yemək borusuna doğru qayıdır. Və yemək borusunun aşağı üçdə bir hissəsini zədələyərək orada selikli qışada ezofagit problemi, yəni iltihabı problemin törənməsinə səbəb olur. Bu zaman xəstələr hansı şikayətlərdən narahat olurlar? Ən çox döş sümüyünün arxa hissəsində yanma, göynəmə, qıçqırma hissi müşahidə olunur, ağrı müşahidə olunur. Həmin nahiyədə ağrı onurğanın döş fəqərələrinə yayılır, həmçinin çənəaltı, sol çənəaltı nahiyə, sol qulağa doğru vuran bəzən xəstə belə şikayət edir ki, daimi qulağıma ağrı gəlir. Mədəm ağrıyan kimi qulağım ağrıyır. Bəzən onlar qulaq həkiminə vaxtaşanı müraciət etməli olurlar. Yəni, fikrimizi çatdırmaqda ona görə demək istəyirik ki, yəni, bu problemlər ezofagitlə bağlıdır. Sonra sol ürək nahiyəsində, sol qola, sol kürək altı nahiyədə iradiyasiyadan ağrılar olur xəstələrdə. İştahının pozulması, müşahidə olunan xəstələrdə yeməyin ağza doğru qayıtması problemi olur. Udma çətinliyi yaranır. Xəstə sanki ezofagit problemi olan xəstələr deyir ki, yeməyi yeyərkən bir çətinliklə udur. Belə bir nəyəsə ilişdi, sonra keçdi mədəmə. Belə bir problemdən əziyyət çəkirlər. Belə insanlarda daimi səbəbsiz öskürəklər əmələ gəlir. Boğazda qıcıqlandırıcı öskürəklər əmələ gəlir. Belə insanlarda səs qısıqlığı müşahidə olunur. İmumi zəiflik, halsızlıq, yorğunluq əlamətləri müşahidə olunur. Ezofagitin yaranma səbəbləri çoxdur. Məsələn, nələr ezofagit törədə bilir? İlk növbədə dedik, gastroezofagit refleks xəstəliyi törədir. Bundan başqa yemək borusunun zədələnməsi bir çox hallarda da müşahidə oluna bilər. Bir çox infeksiyalardan, viruslardan zədələnə bilər. Məsələn, ən çox göbələklər, orqanizmdə göbələk infeksiyası olduqda göbələklər yemək borusunu zədələyirlər. Herpes virusu, stomaqlavirus deməli, bunlar yemək borusunun zədələnməsində mühüm rol oynayır. Yəni, bu xəstəlik, bu problem varsa, həkimə vaxtına müraciət etmək lazımdır ki, çünki ezofagit problemi müşahidə olunursa, bu selikli qışanın zədələnməsi get-gedə dərinləşir, sonra gələcəkdə yemək borusunun şişlərinə, yemək borusunda digər fəsadların əmələ gəlməsinə gətirib çıxarır. Və hələ şişlər əmələ gəlməmişdən qaba, ezofagit uzun müddət davam edirsə, yemək borusunda daralmalar, çapıqlaşmalar, daralmalar əmələ gəlir və xəstədə udma çətinliyi törədir və xəstə bəzən bunu onkoloji xəstəliklərin olması ilə deməli qarışdıra bilir. Digər xəstəlikdə yemək borusuna təsadüf olunan, insanlar arasında daha çox təsadüf olunan gastroezofagit refleks xəstəliyidir. Yəni, bu xəstəlik də çox geniş yayılmış xəstəlikdir. Bu xəstəliyin də yaranma səbəbi ilk növbədə mədədə xüsusi helikobakter pylori deyilən bakteriyanın olmasıdır. Bəli, bu bakteriya nəticəsində mədə turşuluğunun daimi yüksəlməsi, mədə turşuluğunun miqdarının, deyə belə, səviyyəsinin artması nəticəsində qapaq sisteminin zədələnməsi, oturuş mühitinin yemək borusuna doğru qayıtması problemi yaranır. Yəni, bu xəstələrdə çox, demək olar ki, xoşa gəlməz, diskomfort hallar yaranır. Onlar döş sümüyünün arxa hissəsində, onu bayaq ona görə dedim ki, bu xəstələrdə daima mədə nahiyəsində qıcqırma, yanma, göynəmə hissi müşahidə olunur. Xəstələr bəzən onu gastroezofagit refleks xəstəliyi olduğunu araşdıra bilmirlər. Həkimə müraciət etdikdə endoskopik müayinə aparılıb da, yaxud rentgen müayinəsindən keçdikdə bu problemi həkim araşdırır. Onlar onu mədə problemi ilə qarışdırırlar və daimi mədə turşuluğunu neytrallaşdırmaq üçün həkimə getmədən öz başına dərman maddələri istifadə edirlər ki, bu da prosesin dərinləşməsinə, kəskinləşməsinə, gələcəkdə ağır fəsadlar verməsinə gətirib çıxarır. Ona görə əgər mədə turşuluğu probleminiz varsa, xahiş edirik öz başına dərman maddələrini istifadə etməsinə, həkim nəzarəti altında bunları təyin etmək məqsədə uyğundur.
Qastroezofageal refleks xəstələrində xəstələr ən çox döş sümüğünün arxa hissəsini yanma, göynəmə ağrı hissindən, turş gəyirmələrdən, ağızda turş suyun gəlməsindən, ağız suyunun artmasından, hətta buna deyirlər ki, islanmış yaslıq sindromudur. Gecələr xəstələrdə ağız suyu o qədər artır, ağız suyu o qədər artır ki, səhər yaslığın suyla islanması şəklində bir problemlə rastlaşırlar. Belə xəstələrdən ağızdan pis qoxu gəlməsi müşahidə edilir. Belə xəstələrdə səbəbsiz qıcıqlandırıcı öskürəklər olur. Xüsusilə səhər-səhər bəlğəm dolu, bəlğəm boğazı elə bil bəlğəm yığılması kimi bir hal müşahidə olunur. Xəstə yəni bunu çıxardan zaman deyir ki, yəni o bəlğəm qatı bəlğəm deyildi, köpüklü su kimi yığılır ağza. Bu xəstələrdə səs qısıqlığı yaranır. Belə xəstələrdə ağrılar döş sümüğünün onurğa hissəsinə, yəni döş fəqərələrinin nahiyəsinə daha çox yayıldığına görə bəzən bu xəstələr deməli bu simptomları önəmsəmirlər və onlar onurğa həkimlərinə müraciət edirlər. Onurğada qri protruziya yaxud yırtıq olduğu problemini araşdırmaq istəyirlər. Yəni əslində bu problemlər qastroezofageal refleks xəstəliyinə yaranandır. Burnun yaranması səbəbində ilk növbədə qida rejiminin pozulması da helikobakteriyadan əvvəl deməli bu rejimdə daha çox fəaliyyət deməli təsir göstərir refleksin yaranmasına. Uzun müddət acı, turşu, qıcıqlandırıcı qida maddələrinin qəbul olunması mütəmadi, spirtli içkilərin qəbul olunması, zərərli vərdişlərdən istifadə edilməsi çox deməli kofe içilməsi, daha doğrusu siqaret çəkmək, bunlar çox müsbət təsir edirlər. Yəni onun yaranması üçün mənfi təsir edirlər, üzr istəyirəm, mənfi təsir edirlər. Yəni o şərait yaradırlar, risk faktoru kimi şərait yaradırlar. Çünki bu saydığım faktorlar mədə turşuluğunu yüksəldir. O turşuluğun yüksəlməsi nəticəsində qapaq sistemi zədələnərək refleks olur. Bəzən belə bir problemlə də rastlaşırıq. Həmin qaba mədə turşuluğu yüksək olan insanlarda həmçinin mədə və 12 barmaq bağırsaq arasındakı qapağın zədələnməsi nəticəsində bağırsaq şirəsinin və ödün mədə refleks olur. Yəni mədənin daxilində öd və bir də bağırsaq şirəsi də olur ki, bu da həmin qastroezofageal refleks olan xəstələrdə mədə turşuluğu ilə yanaşı ödün və yaxud bağırsaq şirəsinin yemək borusuna doğru refleksi müşahidə olunur. Bəzən xəstələr belə bir problemdən daim əziyyət çəkirlər. Məsələn, elə bilirlər ki, bu problem öd hissəsi ilə bağlıdır. Daim ağızda acılıq hissi olur. Xəstə deyir ki, nə yeyirəm, ağzımdakı acılıq hissini aradan qaldıra bilmirəm. Həmişə ödünü yoxladır, yəni ultrasəs müayinəsindən keçir. Baxırlar ki, öddə qatılaşma yoxdur. Məsələn, öddə diskineziya, başqa problemlər yoxdur, amma xəstənin ağzında acılıq hissi daim davam edir. Yəni bu dediyim refleks ödün yemək borusuna doğru refleks nəticəsində bu problem müşahidə olunur. Belə xəstələrdə bəzən ağızda yaralar əmələ gəlir, görürsünüz, bütün yemək borusundan xəstə belə daha desək, boğazının yoluna baxdıqda boğazının yolunda ağ səpgilərinin yaralarının əmələ gəlməsi, dilin ucunda, dilin kökündə yaraların əmələ gəlməsi müşahidə olunur ki, bu da həmin turşunun ciddi sürətlə mədədən refleks edərək yuxarıya doğru, yemək borusunun daha yuxarı hissələrinə doğru qalxması nəticəsində müşahidə olunur. İstər ezofagit problemi olsun, istər qastroezofageal refleks problemi olsun, bunların hər ikisinin müalicəsi mümkündür. Əgər qastroezofageal refleks problemi çox ciddi bir dərəcəyə gələrsə, onda cərrahə müdaxilə etmək lazım olar. Ancaq konservativ yolla bu xəstəliyi müalicə etmək mümkündür. Demək istəyirdim, bir də mədə xəstəlikləri içərisində mədə yemək borusundan sonra gələn həzmi kanalının ən geniş bir hissəsi hesab olunur. Yəni, həzmi prosesində geniş iştirak edir. Əsas məqsəd yemək borusundan ötürülmüş qidaları özünə depolaşdırmaq, onları xırdalama, müəyyən həzmi prosesinə uğratma və sonra onları, demək olar ki, 12 barmaq bağırsağı ötürməkdən ibarətdir. Mədədə bir çox xəstəliklər yarana bilir. Məsələn, mədədə ən geniş yayılmış xəstəliklər içərisində qastritləri, mədə xorasını, mədə poliplərini, mədə xərçəngini göstərmək olar ki, bununla da insanlarda müxtəlif həzm pozğunluqları yaradırlar, gələcəkdə ciddi fəsadların törənməsinə gətirib çıxarırlar. Baxaq, görək mədənin insanların biraz önəm vermədiyi, yəni daha doğrusu ondan ötürü həkimə getmədikləri, həkimə müraciət etmədikləri xəstəlik qastritdir. Qastrit zamanı çox ağrı müşahidə olunmadığına görə insanlar çox vaxt həkimə gec müraciət edirlər. Yəni xəstəlik kəskinləşən dövrlərdə müraciət edirlər. Qastrit nədir? Qastrit əslində mədənin selikli qişasının iltihabi xəstəliyidir. Yəni selikli qişanın zədələnməsi nəticəsində oradan yaranan iltihabi proses nəticəsində
müşahidə olunur. Yetişinə görə qastritlər iki qrupa bölünürlər. Var kəskin qastritlər, xronika qastritlər. Kəskin qastritlər ən çox kəskin qıcıqlandırıcıların təsirindən, məsələn, ağır metal dozları ilə zəhərlənmələr zamanı, təsadüfən içilən hər hansı bir demək olar ki, yuyucu tozlar, yəni özünə intihar etmək, yaxud qəsdən, yaxud təsadüfən içilən sirkə, belə maddələrin təsirindən mədənin sirkli qışasının zədələnməsi nəticəsində müşahidə olunur. Bəzən də kəskin infeksion xəstəliklərin fonunda yaranır. Əsas əlaməti mədə nahiyəsində kəskin ağrılardan ürək bulanma, qusma, iştahının pozulması, bədən temperaturunun yüksəlməsi kimi halsızlıq kimi əlamətlərlə üzünü göstərir. Ancaq insanlar arasında daha çox təsadüf olunan xroniki qastritdir. Xroniki qastritlər çox geniş yayılmışdır əhali arasında. Yaranma səbəbləri də çoxdur. Əslində, xroniki qastritləri 3 qrupa bölmüşlər. Birinci var, autoimmun qastritlər, yəni autoimmun sistem xəstəlikləri nəticəsində mədənin sehli qışasının zədələnməsi ilə müşahidə olunan xəstəliklər. Məsələn, autoimmun tiroidit, yəni insanlar bəzən heç fikirlərinə gətirmirlər ki, onlarda Hashimoto xəstəliyi olduqda mədədə qastrit problemi yarana bilər. Yəni, zobun Hashimoto xəstəliyi ən çox autoimmun qastritlərin törənməsinə gətirib çıxarır. Sonra reumatizma fonunda yaranan sklerodermiya, qırmızı qurd eşənəyi kimi xəstəliklər var ki, bunların fonunda yaranan mədənin sehli qışasının zədələnməsi nəticəsində yaranan qastritlər var, bu bir. İkinci növ qastritlər adlanan bakterial mənşəli qastritlər. Bu qastritlərin yaranmasına ən əsas rol oynayır Helicobacter pylori. Bu bakteriyanın olması mədənin sehli qışasını zədələyir. Çox az hallarda olur, məsələn, göbələklər, bağırsaq çöpləri, bəzi stafilokok, streptokok infeksiyaları ki, bunlar mədədə qastrit problemi törənməsini istifadəyir. O, deməli, şərait yaradılar. Çox az hallarda var ki, viruslar, məsələn, virus xəstəlikləri var, süzənək, siflis, yaxud başqa xəstəliklər, spit xəstəliyi var ki, onların fonunda hökmən mədənin sehli qışasının zədələnməsinə yaranan qastritlər müşahidə olunur. Bir də var refleks qastritlər, yəni bayaq dediyim kimi, mədə və yemək borusu arasındakı qapağın cüzi zədələnməsi nəticəsində daimi bağırsaq şirəsinin, ödün, hətta mədəaltı və şirəsinin refleksi, mədəyə refleksi nəticəsində mədənin sehli qışasının zədələnməsi müşahidə olunur. Baxaq görə hansı klinik əlamətlərlə özünü göstərir. Xəstələrdə ən çox, deməli, qastritlərdə ağrı çox zəif xarakteri daşıyır. Küt ağrılar olur mədə nahiyəsində, döş sümüyünlə göbək arasındakı nahiyədə küt ağrılar müşahidə olunur. Qastritdə daimi mədədə doluluq hissi olur, ürək buranmalar olur, iştah pozulması olur. Qusma çox az hallarda təsadüf olunur, ən çox iştahsızlıq müşahidə olunur. Xəstələr demək olar ki, mədənin gec boşalması hissindən şikayət edirlər. Mədədə yanma, göynəmə, qıcqırma əlamətləri qeydə alınır ki, bu problemlər daim xəstələri narahat edirlər. Çox təəssüflər olsun ki, bu problemlərlə uzun müddət yaşayan insanlar var ki, həkimə müraciət etmədən bu problemi uzun müddət sürdürürlər və bu problem də, qastritlərin bu problemi də mədədə o selikli qışada turşular yüksəlir, bakteriyalar mədənin selikli qışasının daha dərin qatlarını zədələyir və orada yaraların, erozif yaraların əmələ gəlməsinin səbəbi olur ki, bu erozif yaralar da daimi qıcıqlandırıcıların təsirinə məruz qaldıqdan sonra mədə də artıq mədə xurasının əmələ gəlməsinə gətirib çıxarır. Ona görə əgər qastrit problemlərindən əziyyət çəkirsinizsə, yanma, göynəmə, qıcqırma, turşu gəyirmələr, qıcqırma, daimi gəyirmələr, mədədə qaz toplanması problemi, mədənin geç boşalması problemi sizi narahat edirsə, mütləq həkimə müraciət etmək vacib şərtdir. Mədə xəstəlikləri içərisində bir də mədədə ən geniş yayılmış xəstəliklər içərisində qədimi bir xəstəlik sayılan deməli mədə xorası xəstəliyidir. Mədə xorası bəzən simptomsuz müşahidə olunur. Yəni, təsadüfən ilkən devrlərdə əmələ gəldikdə endoskopik müayinə zamanı həkim onu aşkara çıxara bilir. Bəzən xəstə ağrı reaksiyası olmadığına görə xəstə yəni olan o dispeptik əlamətlərə, məsələn, yanma, göynəmə, qıcqırma, belə kimi əlamətlərə önəm vermir, həkimə müraciət etmir və bilmir mədəsində yara var. Biz onları endoskopik müayinə zamanı aşkara çıxardırıq ki, bu xəstədə mədə xorası vardır. Ancaq bəzən ciddi fəsadlarla özünü göstərir mədə xorası. İlk növbədə baxaq görək,
Mədə xorasının yaranma səbəbləri nədən ibarətdir? Birinci sırada mədə xorasının yaranma səbəbində durur xroniki qastritlər. Xroniki qastriti müalicə etmiriksə, selikli qışan ciddi zədələnməsi, eroziyaların əmələ gəlməsi, sonra xoraya keçməsi halı təsadüf olunur. İkinci sırada durur helikobakteri pylori. Əgər helikobakteri pylori testini yoxlayan, qanda mı, yaxud nəfəs testini yoxlayan, yaxud mədədə endoskopik müayinə zamanı yoxlanan zaman helikobakteri pylori aşkarlanırsa, bunu mütləq vacib müalicə etmək lazımdır. Çünki bu bakteriya sonra mədədə xoraların əmələ gəlməsinə səbəb olur. O xoralarda sonra demək olar ki, xərçəng hüceyrələrinin xoraların altında xərçəng hüceyrələrin əmələ gəlməsi inkişaf edir və xəstə bəzən çox gecikmiş zamanlarda həkimə müraciət edir ki, artıq orada mədə xərçəngi vardır. Deməli, xora çox geniş yayılmış xəstəlikdir. Yəni, yaz payız hallarında kəskinləşməsi daha çox təsadüf olunur xoranın. Deməli, kişilər qadınlara nisbətən daha çox xora problemindən əziyyət çəkirlər. Yəni, bu da kişilərdə qida rejiminə çox göbot sürətdə pozma, daimi spirtli içkilər, siqaret çəkmə problemi ilə bağlıdır ki, yəni, burada siqaretli, spirtli içkilərdir, bunlar mədə turşuluğunu daimi yüksəldirlər ki, bu mədə turşuluğunun daimi yüksəlməsinə selikli qışıya ciddi zərbə vurur və orada yaraların əmələ gəlməsinə səbəb olur bu bir. İkinci, bir çox demək olar ki, mikroblar, bakteriyalar, bayaq dediyimiz kimi infeksiyalar, viruslar o xoranın əmələ gəlməsinə şərait yaradırlar. Bir də stres faktoru burada çox rol oynayır. Alimlər belə qərara gəlmişlər ki, insan uzun müddət stresə məruz qalarsa, stres keçirirsə, hər hansı bir demək olar ki, xəstəliyə tutulmaqla stresə məruz qalırsa, bu daimi mədə şirəsinə təsir edir, o turşuluğun yüksəlməsinə və o da selikli qışanın aşılayıcı təsir göstərməsinə və xoraların əmələ gəlməsinə səbəb olur. Xəstə nə vaxt hiss eləyə bilər ki, mədəsində xoralar var və xora onun mədəsinin hansı nahiyyəsində yerləşmişdir? Xorada ilk simptom, klinik əlamət özünü göstərir, deməli, ağrı reaksiyası ilə. Ağrı reaksiyası olduqda artıq xəstə həkimə məcbur olur ki, müraciət etsin. Ağrı əgər yemək qəbulundan 10-15 dəqiqə sonra müşahidə olunursa, bu mədənin girəcək hissəsinin xoraların olduğunu xəbər verir. Əgər qida qəbulundan 1 saat, yəni 45 dəqiqə, 40 dəqiqə, 45 dəqiqə sonra ağrılar müşahidə olunsa mədədə, mədənin cism nahiyyəsində olan xoralardan xəbər verir. Əgər gecikmiş ağrılar, yəni qida qəbulundan 2-3 saat sonra ağrılar olursa, yaxud acıqarına ağrılar olsa, yaxud gecə yuxudan, xəstəni oyadan ağrılar olursa, bunlar mədənin çıxacaq hissəsində və 12 barmaq bağırsaqda xoraların olduğunu göstərir. Xora demək olar ki, ciddi bir xəstəlikdir. Əgər xora varsa və qida rejiminə düzgün əməl etmiriksə, acılı, turşulu qidalar qəbul ediriksə, çox qazlı soqlardan istifadə ediriksə, çox dərman maddələrindən istifadə ediriksə, məsələn, bəzi dərman maddələri var ki, onlar mədədə xoraların açılmasına, onların ağır fəsadlar əmələ gətirməsinə gətirib çıxarır. Yəni, bu şeylər xüsusi diqqət etmək lazımdır. Yəni, mədədə əgər xora varsa, o demək deyilir ki, biz həmən dəqiqə müraciət etməliyik cərrahi müdaxiləyə. Xoranın uzun illər xorana yaşayan insanlar var ki, onlar vaxtaşarı yaz payız aylarında konservativ müalicə götürürlər və bu müalicələri götürdükdən sonra o xoraların bağlanması, çapıq toxumasının əmələ gəlməsi müşahidə olunur. Bəzən xəstələr müraciət edən ki, biz endoskopik müayinə edən zaman belə bir şeylərlə rastlaşırıq ki, məsələn, 12 barmaq bağırsağın girəcəyində, mədənin çıxacaq hissəsində, yəni orada çapıq toxumalar artıq əmələ gəlmişdir. Yəni bunlar köhnədən olub sağalmış xoralardan xəbər verir. Doktor, fasilədən sonra davam edək. Bu arada tamaşaçılarımıza vurğun ki, Milano Hospitalda mütəxəssislərimiz bugün studiyamızda qonaqdır. Suallarınız varsa buyura bilərsiniz. Biz ilk olaraq Vəfa xanımla birlikdə həzm sistemində ilk belə deyək, hissələrdə dayanan qida borusu və ardıca həzm sistemində önəmli yerlərdən biri olan mədədən danışırıq.
Müzakirəmizə devam edirik. Vəfa xanımla biz bugün danışırıq ki, həzm sistemində ən çox da qida borusu və mədədə olan xəstəliklər hansı əlamətlərlə özünü göstərir? Doktorumuz xoraların daha çox təhlükəli olduğunu və insanların hansı əlamətlərə görə xoranın təqribən hansı nahiyədə yerləşməsini necə müəyyən edə bilərlər deyə bir izahatı da verirdik ki, insanlar bu əlamətlərə diqqətli olsunlar. Adətən bu şikayətləri deyirlər, amma xora olduğunu bilmirlər. Məsələn, qidalamadan sonra acı olarkən və s. ağrıların olması. Buyurun. Yəni ağrılarla yanaşı xoranın əsas əlaməti ağrıda, ağrılarla yanaşı xəstələrdə nisbitlik pozğunluqları olur, ürək bulanma olur, iştah pozğunluğu olur, mədədə yanma, göynəmə, qıcqırma hissinin müşahidə olunur, köpmə hissi müşahidə olunur ki, bunlar əgər varsa vaxtında həkimə müraciət etmək lazımdır. Yəni xora çox ağır fəsadlar verən bir xəstəlikdir. Əgər xoranı vaxtında müalicə etmiriksə, qida rejimini göstərmirsə, xüsusilə kişilərə aiddir, spirtli içkiləri, siqareti daimi davam etdirir və qida rejimini kobud sürətlə pozulursa, artıq xoranın fəsadlaşması müşahidə olunur. Xoranın ilk fəsadlaşması qanaxmadır. Bəzən görürsən ki, xəstədə ağrı ilə yanaşı qusma müşahidə olunur, qusuntu kütləsində qan müşahidə olunur. Yaxud xəstələrdə bəzən qanaxma gizli sürətdə gedir və belə xəstələr nəcisin rənginə diqqət etməlidir. Qara rəngli nəcis ifrası müşahidə olunursa, tez həkimə müraciət etmək lazımdır ki, gizli qanaxma gedə bilər və xəstə sonra ciddi fəsadlarla üzləşə bilər. Sonra bir də mədə xorasının deşilməsi müşahidə olunur. Yəni, xora çox dərinləşərək deşilir və qarın boşluğuna açılır. Qarın boşluğuna mədə mütəviyyətinin tökülməsi nəticəsində peritonit əlamətləri əmələ gəlir ki, burada xəstənin bəzən ölümü ilə nəticələnə bilir. Ona görə bu problem üzrə ciddi olmaq lazımdır. Digər fəsadlardan biri də xora çox, məsələn, mədənin çıxacaq hissəsi və onun ki, barmaq barsaq xoraları çox vaxt demək olar ki, yayılaraq mədəlsi vəzin baş hissəsinə doğru gedir. Və mədalda bəzən baş hissəsində də xoraların əmələ gəlməsinə, o hissənin zədələnməsinə gətirib çıxartırlar ki, bu da çox ağır fəsadlarla üzləşməyə səbəb olur. Və ən axırıncı, ən demək olar ki, ağır fəsad isə xərçəng xəstəliyinin əmələ gəlmə ehtimalıdır. Yəni, xoradan əziyyət çəkən insanlarda xərçəngin əmələ gəlmə ehtimalı çox yüksək faiz təşkil edir. Ona görə, əgər insanlar, yəni mədə xorası olan insanlar çəki itkisindən, iştah pozğunluğundan, ürək daimi ürək bulanmadan, yeməklərdən ikrah hissindən, ümumi zəifliyi, halsızlıq, depresyon vəziyyətindən şikayətlənirlərsə, yəni belə bir əlamətlər varsa, onlar hökmən bilməlidir ki, bu xora fonunda artıq onkoloji bir problemin əmələ gəlmə ehtimalı yüksək faiz təşkil edir. Yəni xəstələr var ki, müraciət edirlər ki, daimi mən çəkimi itirirəm, ürək bulanmam olur, yemək iştahım olmur, yəni yeməklərə qarşı ikrah hissi var, xüsusilə ət qorəklərinə qarşı yemək ikrah hissi əmələ gəlir, yeməyin iyi gəldikdə özünü çox pis hiss edir, yəni belə problemlərlə üzləşirlər. Bir şey də demək istəyirdim, sonra xanım, vaxtımız qısa olsa da, mədədə poliplər ki, bunlar da xərçəngə gətirən bir fəsadlar törədən problemlərdir. Məsələn, əgər mədədə polip varsa, xəstə təsadüfən endoskopik müayinə zamanı bunu aşkara çıxara bilir, çünki polip ağrı vermir, ancaq dispeptik əlamətlər verir. Xəstədə iştah pozğunluğu, köpmə, mədədə cüzi yanmalar, qıcqırma, belə kimi əlamətlərlə özünü göstərir. Bu problemlər varsa, diqqət edin, endoskopik müayinədən mütləq keçin ki, baxaq görə orada poliplər var, yoxdur. Poliplər bəzən çox xırda olur, yəni bunları götürmək asandır, endoskopik müayinə zamanı götürülür. Çox vaxt xəstələr bunu götürmək istəmirlər, bu problemdən uzun müddət yaşayırlar. Yəni bu poliplərin də növləri var, bu poliplər xoş xasiyyəli şiş deməkdir. Yəni, başa düşmək lazımdır ki, xoş xasiyyəli şiş, gələcəkdə bəd xasiyyəli şişə çevrilmə ehtimali yüksəkdir. Ona görə polipdən əziyyət çəkirsinizsə, heç fikirləşmədən, yəni heç bir fikir irəli sürmədən onu götürmək daha da deməli vacibdir. İstəyirdim, mədə və həzm sistemi xəstəlikləri ilə bağlı xəstələri müayinə metodları və müalicəsi haqqında da qısa məlumat verim. Yəni, bugün Milana Hospital kollektivi olaraq bizdə çox müxtəlif müayinə metodları vardır ki, bəzən xəstələr endoskopik müayinəyə qarşı qorxu hissi yaranır, fobiyaları var. Biz əgər mədə xorası yoxdursa, xəstədə çəki itkisi yoxdursa, demək olar ki, kəskin qusmalar yoxdursa, yəni bu problemlər olduqda biz endoskopik
müayinəyə mütləq müraciət etməli. Əgər bu problemlər yoxdursa, yüngül mədə ağrıları, qastrit əlamətləri müşahidə olunursa, biz bunları robot test aparatı vasitəsilə müayinə edirik. Çünki robot test aparatı mədə bağırsaq sistemində olan problemləri vaxtında aşkara çıxara bilir. Hətta orada ezofagit varmı, diafragmal yırtıq varmı, refleks xəstəliyi varmı, qastritdirmi, yaxud mədə altı vəzən problemi var, qaraciyərin hansı problemləri var. Onlar haqqında bizə tam məlumat verir və bu məlumat əsasında biz müalicə prinsipimizi istiqamətləndirdik və yaxud kompüter tomografiya, yəni insanlar arasında belə deyirlər, KT müayinəsi də var ki, bunu ancaq kontrastlı KT, iki qat kontrastlı KT eləyirik. Yəni həm xəstə kontrastlı mayeni içir və həm də vena daxilində kontrast vurulur və bu da bu zamanda mədə bağırsaq sistemi haqqında məlumat əldə etmək mümkündür. Ona görə insanlara müraciətimiz ondan ibarətdir ki, mədə problemindən, qıcqırmadan, yanmadan, göynəmədən, iştah pozğunluğundan, ürək bulanmadan, qusmadan, ishal, qəbizlik kimi problemindən, daima ağızda acı daddan, tuş qəyirmələrdən, hıçqırmalardan şikayət edirlərsə, vaxtında bizə müraciət etsinlər. Bilan Hospital kollektiv olaraq bizim müxtəlif müalicə metodları var ki, biz çox dərman maddələrindən istifadə etməli, bu problemləri qısa müddət ərzində aradan qaldıra bilirik. Doktor, həm də sizin o dediyiniz məqamla bağlı mədə mikrobunu bir daha vurgulayaq. Əslində, mədə mikrobunun nə dərəcədə problem yaradan bir məqam olduğunu həkimlərimiz çox yaxşı bilirlər. Hətta xərçəngi aparan yolda bəli, bu mövzu belə araşdırırlar. Əgər mədə mikrobundan həqiqətən əziyyət çəkirsinizsə, xüsusilə də qastritlər olur ki, bəzən uzun müddət müalicə olunsalar sağalmırlar. Bax, əgər tabi olmursa, o zaman mütləq mədə mikrobunu araşdırın. Adətən mütəxəssislər lazım, buna diqqət çəkmirlər, amma yaxşı bir həkimin ünvanına düşsəz, o mütləq bunu araşdıracaq, bu vacibdir. Çox vaxt yəni öz başına mədə dərmanlarından istifadə edirlər. Yəni əgər mədədə helikobakter varsa, sizin o turşunu nitrallaşdırmaq üçün istifadə etdiyiniz dərman maddəsinin keçərli olmayacaq. Başqa bir mövzu ilə davam edirik. Efirimizin nömrələrini də görürsüz. Suallarınız varsa buyura bilərsiniz, biz sizi eşidək.